Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Xalq artisti Mənsum İbrahimova vəzifə verilib. Pundemaz bizim mediaya istinadla xəbər verir ki, 62 yaşlı xanəndə Azərbaycan Milli Konservatoriyası Muğam Kafedrasının müdiri vəzifəsinə təyin olunub. Bir çox incəsənət nümayəndələri M. İbrahimovu təyinatı ilə bağlı ünvanına xoş sözlər yazaraq onu sosial şəbəkədə təbrik ediblər. Prezident mükafatçısı Mənsum İbrahimov Azərbaycan Milli Konservatoriyasının professorudur. Xatırladaq ki, bundan əvvəl İlli Konservatoriyası Muğam Kafedrasının müdiri xalq artisti Arif Babayev olub.